Mən Sərhəd kəndində yaşamışam, yəni balaca vaxtından yəni atəş altında böyümüşük. Özüm şəhid evladı kimi böyümüşəm. Uşaqlarım da mənim kimi fəxrlə, qeyrətli atalarına layiq uşaqlar olacaq. Atası 1-ci Qarabağ müharibəsi şəhididir Ayşə Kərimovanın. İndi həm də şəhid həyat yoldaşı oldu. Şəhid Gizir Azad Kərimovun həyat yoldaşı. Deyir, bu da taleyin bir qismətidir. İtkisi böyük olsa da qürurludur. Çünki necə ki özü atasının igidlik səlnaməsi ilə fəxr edirdi, elə də övladları atalarının qəhrəmanlığı ilə fəxr edəcək. Elə döyüşlərdə göstərdiyi şücaəti, nümunəvi övlad olması ilə valideynləri də öyünür. Mənim oğlum kəşfiyyatçı idi, komanda qrupunda. Mənim oğlum Azad, şəhid Azad Türkiyəyə getdi, təlimlərə getdi. Orada sertifikat aldı, möhür aldı. Komandan, qrup komandiri oldu. Çox sevindi. O qədər sevinirdi ki, ata, mən sertifikat almışam, komandanın qrup komandiriyəm, kəşfiyyatın başçısıyam. Qrup ən öndə gedən oğlanlardan biriydi mənim oğlum. Gizir Azad Kərimov həm aprel döyüşlərində, həm Tovuz hadisələrində, həm də vətən müharibəsində düşmənə qarşı vuruşub. 44 günlük vətən müharibəsində Kərimov Azadla bir yerdə çin-çinə döyüşmüşük. Gizir Kərimov Azad çox cəsur, mərd, igid döyüşçü olub. Hər şeyin ötəsindən layiqincə gəlibdir. Çox igid döyüşçü olub, çox cəsur, qorxmaz, gözündə heç vaxt qorxu olmayıb. Ancaq fikri amalı o olub ki, son damla qanımıza qədər öz torpaqlarımızı düşmən tapdaqları altından azad edəcəyik. Bəli, vətənin keşiyində layiqincə durdu Azad. 2022-ci il sentyabrın 12-sindən 13-ünə keçən gecə Kəlbəcər rayonu istiqamətində düşmən təxribatının qarşısını alarkən ən ali zirvəyə, şəhidlik zirvəsinə ucalaraq əbədiyyətə qovuşdu. Vətən uğrunda şəhid oldu, torpaq uğrunda şəhid oldu mənim oğlum. Torpağını sevirdi, bayrağını sevirdi. Həməşə vətəndən danışırdı, torpaqdan danışırdı. Deyirdi, torpaqlarımızı alacaq, verməyəcəyik düşmənə torpaqlarımızı. Qanımızı tökəcəyik, torpaqlarımızı alacaq. Şəhid Azad Kərimovun döyüşlərdə göstərdiyi igidlik dövlət tərəfindən yüksək qiymətləndirilib. Döyüşdə fərqlənməyə görə Xocavənd, Kəlbəcər və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Vətənə iki oğul övladı əmanət qalan Şəhid Gizir 14 sentyabr tarixində Qazaxın Daşsalıqlı kənd şəhidlər xiyabanında dəfn edilib. Alməmməd Nəbiyev, Günel Habil qızı, ASTV Xəbər.